verilişinə baxırsınız. Bir neçə həftə bundan əvvəl Günay Bankın lisenziyası ləğv edildi. Günay Bankın bağlanması qərarı bir növ digər kiçik və orta banklar üçün də xəbərdarlıq siqnalı kimi qəbul edildi. Bağlanan banklar Azərbaycan bank sektoruna, maliyyə sisteminə necə təsir edir? Xərc verilişində bu dəfə bu suala cavab axtarırıq. İqtisadçılar deyir ki, bankların bağlanmasında məqsəd ölkədəki bankların sayını azaltmaqdır. Çünki Azərbaycanın bank sektoru inhisarlaşmaya meyillidir. Bildirirlər ki, Azərbaycanda 3-4 böyük inhisarçı bank var. Məqsəd, bazarda onların mövqeyini daha da gücləndirməkdir. İqtisadçı Qubad İbadoğlu deyir ki, Azərbaycanda ən böyük 3 bankın, Beynəlxalq Bank, Paşa Bank və Kapital Bankın bazar payının dinamikası son illərdə bank bazarında inhisarçılığın artdığını göstərir. Belə ki, 2022-ci ildə ən böyük 3 bankın aktivləri üzrə bazar payı 9% artaraq 65% olub. Depozit portfeli üzrə bazar payı isə 13% artaraq 70% olur. Kredit portfeli üzrə bazar payı isə 8% artaraq 48% olur. Yəni, ən çox kredit verən də, ən çox depozit qoyulan da bu banklar olur. Nəticədə, ən çox qazanan da elə bu banklardır. Qeydlər var ki, xırda banklar bağlanacaq, ən risksiz banklar, böyük banklarda. Amma mən əksini düşürürəm. Mən düşürürəm ki, Azərbaycanda ən riskli banklar elə siyasi banklardır. Bayaq adını çəkdiyim o 4 bankdır, Paşa bankdır, Xalq bankdır, yeni zamanda Kapital bankdır, Beynəlxalq bankdır. Çünki o bankların fəaliyyət müddəti bu hakimiyyətin ömrü ilə bağlıdır. Və bir də ki, bu hakimiyyətə qarşı xaricdən hər hansı bir iqtisadi maliyyə sanksiyası gəlirsə, birinci növbədə iri banklar bu sanksiyanın predmetində olacaq və iri bankların səhmdarları bundan əziyyət çəkəcək. Banklar nədən, belə deyim ki, bağlanır və bağlanmağın bəhrəsini kim görür? Əvvəlcədən qeyd eləmək istəyirəm ki, xırda bankların bağlanmasının bəhrəsini iri banklar görür və iri bankların da səhmdarları bundan qazanır. Çünki xırda banklarda olan depozitləri və yaxud da onların kredit portfelini iri banklar idarə etməyə başlayır. Və iri banklar daha çox xaric mənfəət əldə edir. İri banklar daha çox xaric mənfəət əldə edəndə, bunda iri bankların səhmdarlarının dividendləri çoxalır. Eyni zamanda o xaric mənfəətdən iri bankların menecerlərin bonusları artır. Bir tərəfdən bankların bağlanması, Mərkəzi Bankın hazırki rəhbərliyinin, hansı ki bu rəhbərlik birbaşa Paşa Bankın demək olar ki, keçmiş işçilərindən ibarətdir, korporativ maraqlarına uyğundur, digər tərəfdən də ailə hakimiyyətinin siyasi maraqlarına uyğundur. Yəni, burada korporativ maraqlarla siyasi maraqların uzlaşması prosesi var və hər iki deməli, proses son nəticədə bankların da sürətlə bağlanmasına gətirib çıxarır. İqtisadçı Natiq Cəfərli bildirir ki, təqribən 2015-ci ildən bəri ard-arda ondan çox bank bağlanıb. Təkcə pandemiya dövründə 4 bank bağlanmışdı. Bu halda belə bir tendensiyanın olması bank sektoruna olan güvənin zədələnməsinə səbəb olur. Bu həm investorlar üçün mənfi siqnaldır, həm daxili, həm xarici investorlar, həm də vətəndaşlar üçün pis bir siqnaldır. Çünki bundan öncə əmanətlərin vergiyə cəlb olunması ilə bağlı da bir qərar verilmişdi. Yəni, indi əmanət gəlirlərinin 10%-i vergiyə cəlb olunur. Bunun özü belə əmanətlərə marağın azalmasına səbəb olmuşdu. İndi isə bankların bağlanması, Günay Bankın bağlanması əmanətçilərə də pis təsir göstərə bilər. Ola bilər ki, biz yaxın aylarda Azərbaycan banklarından əmanətlərin geri çəkilməsinin sürətinin artdığının şahidi olaq. İqtisadçıların gəldiyi qənaət budur ki, xırda və orta bankların bağlanması hələ də davam edəcək. Bu da öz növbəsində iri bankların monopoliyasını gücləndirəcək. Hələlik.